Salam əziz dostlar, bu günləri Mingəçevir şəhəri, şəhərin tam mərkəzində, Real Shop və Dram Teatra yaxın ərazidə 3-cü mərtəbədə tam təmirli, tam əşyalı bir otaq ikiyə yığılmış evimiz satışa çıxdı. İndi isə evimizlə tanış olaq, sonunda qiymət haqqında məlumat verəcəm. Buyurun. İndi isə ikiyə yığılmış hissəsindən tanış olaq. Hamam santral qovşağı tanış olaq. Əziz dostlar, artıq evimizdən tanış olduq. Gördüyünüz kimi tam ideal, tam təmirli bir evdir. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. Qiyməti, evimizin qiyməti 65 min manatdır. Yəqin ki, real alıcıya biraz cüzi endirim olacaqdır. Əlavə məlumat üçün 050 420 60 80 nömrəsi ilə əlaqəyə da bilərsiniz.